Bile bir misal verileyim. 2a üstü 2 üstü a beraber de 15, 15 üstü b beraber de 32 olduqda a vurak b hasilini tapın. İndi 2a üstü a üstü a beraber de 15'in deməli üstünü hər ikisini beninci dərəcədən qüvvətə yüksəldək. Onda nə alırıq? Beninci dərəcədən qüvvətə yüksəltsək 2 üstü a vuraq b beraber de 15 üstü b olur. Bərabərliyin hər iki tərəfini beninci dərəcədən qüvvətə yüksəltdik. Burada deməli şərtə görə 15 üstü b bərabərdir 32-dir də şərtdə. Şərtə görə deməli bax bu 15 üstü b nəyə bərabərdir? 32-yə bərabərdir. İndi burada biz 15 üstü b-nin yerinə 2a üstü b bərabərdir 15 üstü b-nin əvəzinə yaza bilərik 32. Yəni şərtə görə bax budur. Bunun yerinə yazdım 32. Yazdıq 32. Onda nə alırıq? Deməli 2 A üstü, 2 üstü A vurulmuş B bərabərdir. 32-ni də yazıram 2 üstü 5. Buradan da alınır ki, nədir? Əsaslar bərabərləşdirsə, onda A vuraq B də bərabərdir 5 olur.